xeyir və şər. Bir gün Xeyir və Şər adlı iki cavan öz şəhərlərindən çıxıb başqa bir şəhərə yollandılar. Onlar yol üçün tədarük görmüş, azuqə götürmüşdülər. Bir neçə gün yol getdikdən sonra Xeyir azuqəsini açıb ortaya qoyur. Şər isə öz azuqəsini saxlayırdı. Bir xeyli gedəndən sonra elə bir çölə çatdılar ki, bürkü təndir alovu kimi üz yandırırdı. Şər bu uzun çöldən xəbərdar idi. Ona görə də məşkində sudan saxlamışdı. Xeyir isə bundan xəbərsiz idi. Güman edirdi ki, bütün yol boyu su olacaq. Onlar susuz çöldə 7 gün yol getdilər. Xeyrin suyu qurtarmışdı. Susuzluqdan yanırdı. Şər isə saxladığı sudan xəlvətcə içirdi. Xeyir susuz olsa da ona yalvarıb su istəyə bilmədi. Baxa-baxa qaldı. Axırda susuzluqdan ciyəri yandı. Birazdan sonra bu susuz yolcu lap dildən düşdü. Yanında ot kimi qızaran ləli var idi. Ancaq nə edəsən, belə yerdə ləli su əvəzi içmək olmaz ki. Yazıq Xeyir ləlləri çıxarıb şəhərin qabağına qoydu. Susuzluqdan yandım, dedi, əlac elə. Bir içim su ver. Ya yoldaşlıq naminə, ya da neçəyə deyirsən sat. Şər adına münasib danışdı. Mən daş ürəkli adamam, məndən mərhəmət umma. Mən çoxlarına tələ qurmuşam, çox divlər aldatmışam. Sənin kələyinə mi oyacam? Sən bu dar gündə ləlləri mənə verib susuzluğunu söndürmək istəyirsən. Ancaq şəhərə qayıdanda isə tutub geri alacaqsan. Mən belə gövhərə su vermərəm. Elə bir gövhər istəyirəm ki, geri ala bilməyəsən. Xeyir soruşdu. Hansı gövhərdir o? De, bu saat verim. Şər dedi, mən sənin gözlərini istəyirəm, onları geri almaq mümkün olmaz. Gözlərini ver, su iç, yoxsa bir damcı da vermərəm. Xeyir dedi, insafsız olma, bir içim su üçün gözlərimi mi istəyirsən? Gözümü çıxarmaqla əlinə nə gələcək? Tamahın güc gətirirsə, baha sat. Qızıl, gümüş istə, ləli də al. Başqa nəyin var, hamısını al. Mənə su ver. Dilimdən kağız verərəm. And içərəm ki, dünyada nə var dövlətin varsa, hamısı sənin olsun. Ancaq gözümə dəymə. Bir içim su üçün rəhəmsizlik eləmə. Şər isə dediyindən dönmədi. Bu sözlər əbəsdir. Susuzluqdan sən bu saat bütün varı yoxdan əl çəkirsən. Ancaq dardan qurtaranda hamısını danacaqsan. Mən gövhər zad istəmirəm. Verirsən gözlərini ver. Vermirsənsə sudan tamahını çək. Xeyir şəhərin inadına mat qaldı. Əlacsızlıqdan ağladı. Gördü ki, susuzluq onu həlak edəcəkdir. Və çarəsiz qalıb razı oldu. Buyur, dedi. Bıçaq gətir, gözümü çıxar. Mənə su ver için.
dəxi elə cüman edirdi ki, təklifinə razı olsa, şər rəhmə gələr. Şər isə onun halına yanmadı. Bıçaqla yoldaşının gözlərini çıxardı, ancaq su vermədi. Əşyalarını da yığışdırıb qaçdı. Korulmuş və soyulmuş xeyir peşman və əlaçsız qanına bulaşmış halda torpaqlar üzərində qaldı. Malqara qoyun-quzu sahibi olan çox varlı bir kürd var idi. Qohum ərəbasından da 7-8 kasıb ailəni özü ilə götürmüşdü. Onları dolandırırdı. Varlı kürd köçəri həyat sürürdü. Otluq, çəmənli yerlərdə mənzil salıb, sürünü bir yerdə otarır, sonra başqa yerə köçürdü. Kürdün qara gözlü, hindu xallı gözəl bir qızı vardı. Min cür naz, nimət və ərkönlüklə böyümüş, sərv boylu bir gözəl idi. Qız bulaq suyu arzuladı. Yoldan bir az kənarda soyuq bulaq vardı. Bulağın suyu dərində deyil, üzdə idi. Qız çuzəsini doldurub evlərinə tərəf yollandı. Yolda uzaqdan bir nalə eşitdi. Ayaq saxlayıb qulaq astı. Kimsə inildəyirdi. Qız səs gələn tərəfə getdi, qana bulaşmış bir cavan gördü. İnildəyib su deyirdi. Qızın ürəyi yandı. Cavana yaxınlaşıb soruşdu. Ey cavan, sən kimsən? Nədən bu hala düşmüsən? Xeyr dedi. Ey səs sahibi, mələkmi, pərimsən? Mən bədbəxtəm. Başımın macerası uzundur. Susuzluqdan ölürəm. Mənə bir içim su. Qız xeyrə su verdi. Yazıq doyunca içdi. Ürəyinə qüvvə, dizinə taqət gəldi. Dirçəlib oturdu. Qız bunu görüb sevindi. Onun çıxarılmış gözlərinə baxdı. Göz çıxmışdısa da girələri salamat idi. Odur ki, onları öz yerlərinə qoyub bağladı. Cavanın qolundan tutub ayağa qaldırdı. Əlindən tutub düşərgələrinə apardı. Onu qulluqçularına birinə tapşırdı. Ehtiyatlı ol, incitmə. Yavaş-yavaş bizim qapıya apar. Qız özü isə tez anasının yanına qaçdı. Gördüyünü ona söylədi. Anası dedi, nə üçün gətirmədin? Gətirəydin, yazığa bir çarə edərdik. Qız dedi, ana, gətirmişəm. Yaxınlaşanda qulluqçuya tapşırdım, bu saat gəlib çıxar. Qulluqçu cavanı gətirdi, yer düzəldib onu rahatladılar. Sonra süfrəyə xörək gətirdilər. Xəstə biraz yedi, başını yenə yastığa qoyub zardı. Axşam qızın atası çöldən qayıtdı. Şam eləmək həvəsi ilə evə girəndə yataqda xuşsuz uzanmış xəstəni görüb soruşdu. Bu kimdir? Hardan gəlmişdir? Onun yoldan tapıldığını və gözünün çıxarıldığını dedilər. Kürd xəstəni görüb dedi. O hündür ağacdan bir neçə yarpaq yığmaq və döyüb suyunu xəstənin gözünə tökmək lazımdır. O yaranın hərarətini alar, xəstənin gözünü sağaldar. Kürd sonra ağacın yerini göstərib dedi. Bulağın yanında ətirli bir ağacdır. Kökə yaxın yerindən aralı iki balaca budaq çıxmışdır.
Budaqlardan birinin yarpağı huri paltarı kimi yumuşaqdır. Sönən gözə nur verir. O biri budağın yarpağı abi həyat kimidir. Baş ağrısının dərmanıdır. Qız atasının sözlərini eşidib sevindi. Atacan yazıqdır, buna əlac eləyək. Kurt kızının xahişini yerə salmadı. Gedib həmin yarpağdan gətirdi. Qız yarpağı döyüb suyunu sıxdı, kurt dərmanı xəstənin gözünə tökdü. Xəstə bir saat yatağında oturub dərmanın təsirini gözlədi. Yenə başını qoyub yatdı. 5 gün xəstənin gözünə dərman qoyub bağladılar. Sonuncu gün yaranı açdılar. Gözü tamam kamal sağalıb anadan gəlmə olmuşdur. Sərv boylu cavanın gözlərinin açılması kürt qızını hamıdan çox sevindirirdi. Qızın ona məhəbbəti gündən günə artırdı. Qızın sevgisi xeyrin də ürəyində yer eləmişdir. Xeyir hər səhər tezdən qalxıb kürdlə işə gedirdi. Dəvə otarar, qoyunu canavardan qoruyar, qoyun quzuya qarovul çəkərdi. Köçəri kürd xeyirin fərasətini, işə can yandırdığını görüb onu əzizlədi. Etibar edib bütün var yoxunu ona tapışırdı. Xeyir evə, ailəyə tamam məhrəm olandan sonra sirrini açmağa başladı. Onun başına gələn maceranı gözünün kim tərəfindən, nə üçün çağrıldığını soruşdular. Xeyir şəhərin işlərini bir-bir açıb dedi. Onunla yoldaş olduğunu, susuzluğa düşdüyünü, bir içim suya lər verdiyini danışdı. Şəhərin vəfasız olduğunu, suyu göz bahasına satdığını və gözünü çıxartdığını, su verməyib qaçdığını başdan ayağa söylədi. Xeyri yaxşı tanıyandan sonra kürd və ailəsi daha da mehriban oldu. Ona doğma adam kimi baxdı. Xeyrə kürd qızı özü qulluq edirdi. Onun eşqi ilə yaşayır, bir gün onu görməyəndə ürəyi partlayırdı. Xeyir də ona könlünü vermişdi. Canını belə ondan əsirgəməzdi. Qızın atasına sədaqətlə qulluq edirdi. Bilirdi ki, onu sağaldan, yenidən həyata, işıqlı dünyaya qaytaran bu qız olmuşdur. Lakin xeyir güman edirdi ki, elə varlı kişinin qızı mənim kimi yoxsulun birinə könül verməz. Buna görə də xeyir istəyirdi ki, bu evdən uzaqlaşsın, başqa bir yerə səfər eləsin. Bəlkə kürt qızının məhəbbətini unuda. Bir gün kürdün huzuruna gəlib dedi. Ey qəribin qolundan tutan, sən mənim gözümü sağaltdın, bütün həyatım boyu sənə borcluyam. Boynumda böyük haqqım var. Daha bəsdir, utanıram. Sizə artıq zəhmət vermək istəmirəm. Sizdən ayrılmaq mənim üçün çətin olsa da, nə edim? Uzun zamandır vətəndən çıxmışam. Elimdən, günümdən xəbərsizəm. İstəyirəm, səhər tezdən vətənimə yola düşəm. Doğrudur, ayrılıram. Ancaq ömrüm boyu sizi unutmayacağım. Sizin məhəbbətinizi ürəyimdən çıxarmayacağım. Sizdən də son xahişim budur ki, məni unutmayasınız. Xeyir bu sözləri deyəndə kürdün ürəyi yumşaldı.
kız atasına bakıp hönkürtüyle ağladı. Çün ailesine büyük keder yüz vermiş kimi hamı çövreldi. Başlarını aşağı salıp yerlerinde dondular. Hiç kim danışmırdı. Xeyirxah kürt Xeyri yanına çağırıp dedi. Ey qonaq və mehriban cavan, sən bu yeri özünə vətən, biz də özünə el gün bil. Öz şəhərinə getsən, başqa bir yoldaşından daha bir zərbə də yiyəcəksən. Gəl burada qal. Yaxşı yaman, az çox nəyin varsa hamısı sənin əlində, ixtiyarında qalsın. Mənim qızımdan əziz heç kimim yoxdur. Gözəl mehriban, zəhmət sevən qızdır. Ürəyinə yatsa, qızımı sənə verərəm. Səni canımızdan əziz saxlayırıq. Mən də sizin mehriban həyatınızı görüb sevinər, sayənizdə qalan ömrümü başa vurarım. Xeyir kürtdən bu atalıq nəsihətini işləndən sonra ona təşəkkür elədi. Şad xəbərdən sevindi və gecəni arxaya yatdı. Kürt səhər tezdən yuxudan oyandı, toy tədarükünü gördü. Bütün ömrünün sevinci olan qızını Xeyirə ərə verdi. Bir gün o yerdən köçüb başqa bir yerə getməli oldular. Xeyir gözünə şafa verən səndəl ağacının hər iki budağından çoxlu yarpaq yığıb bir çuvala doldurdu. Budaqlardan birinin yarpağı isə göz ağrısının dərmanı idi. Xeyir bu yarpaqların hikmətini heç kəsə danışmamışdı. Kürd ailəsinin köçü gəlib şəhərə çatdı. Həmin şəhərdə şahın qızı baş ağrısına tutulmuşdu. Qızın dərdinə əlac tapılmadığından hamı məyus olmuşdu. Nə qədər adlı sanlı həkim çağırılmışdı, amma heç biri qıza bir əlac edə bilməmişdi. Padişah qabaqcadan şərt kəsmişdi ki, kim qızımı sağaltsa, qızı ona verib özümə kürəkən eləyəcəm. Qızımın üzünü görüb müalicəsini bacarmayanların isə boynunu vurduracam. Şahın vədini eşidənlər qızın eşqi ilə şahın yanına gəlirdilər. Xəstənin müalicəsində aciz qalanlar başlarından keçirdilər. Xeyir şəhər əhalisindən bu xəbər eşitdi. Bildi ki, o xəstənin əlacı səndəl ağacının yarpağıdır. Şaha xəbər göndərdi ki, şahın qızını mən sağaldaram. Lakin Xeyir şahın şərtlərinə razı olmayıb, özü şərt qoydu. Heç bir şeydə təmənnam yoxdur. Şahdan heç nə istəmirəm, ancaq şah şadlıq günündə məni unutmasın. Şah Xeyirin sözündən xəbər tutub onu huzuruna gətirdi. Xeyir baş əyib şahın otağına girdi. Şah soruşdu. Ey uğurlu cavan, adın nədir? Şah sağ olsun, mənim adım Xeyirdir. Adı kimi iş görən cavan, müalicənin də axırı xeyir olsun. Şah Xeyiri adamlarından birinə tapşırıb, qızın yanına göndərdi. Xeyir günəş kimi bir gözəl qız gördü. Xəstəlik qızın sər boynu əymiş, bənizini soldurmuşdur. Xeyir cibində səndəl ağacının yarpağından saxlamışdı. Yarpağı suya salıb, şərbət hazırladı. Sərin və şirin şərbəti xəstə çox iştahla içdi. Şahzadə şərbəti içən kimi yuxu onu apardı. Qız üç gündən sonra ayıldı. Yedi, içdi, ayağa qalxdı. Qızının sağalması padişahı hədsiz sevindirdi.
padşah xeyrə çoxlu xələt verdi. Vəsiyyət etdi ki, o öləndən sonra xeyri ölkəyə padşah seçsinlər. Çox çəkmədi ki, ölkənin padşahı öldü, şahlıq xeyrə çatdı. Bir gün xeyr bağa gedirdi. Yolda köhnə yoldaşını şəhəri gördü. Onun bədəmənləri mərdimazarlığı yadına düşdü. Yanındakılara tapışırdı ki, boş vaxtında bu adamı yanıma gətirin. Xeyr bağda məclis qurmuşdu. Kürt də əli qılıncları dəstəsində şahın qabağında dayanmışdı. Şəhəri gətirdilər. O, xeyri tanımadı. Şadlıqla irəli çıxıb torpağı öpdü, şahın hüzurunda dayandı. Xeyr onu görüb dedi. Ey başı bədənin ağırlığı eləyən kişi, adını de. Şər dedi. Mənə səyyah mübaşir deyərlər. Əlimdən hər iş gələr. Xeyr dedi, düzünü de, yalanla ləl çək, utan, bir həyan olsun. Adım belədir ki, var, istəyirsən öldür, istəyirsən bıraq. Xeyr daha da qəzəbləndi. Alçaq, sənin qanın halaldır. Adın şər olduğu kimi, özün də başdan ayağa şərsən. Özün adından da pissən. Sən həmin adamsan ki, bir içim sudan ötürü susuza min əzab verdin. Onun gözünü tökdün. Axırda da ona su vermədin, var yoxunu əlindən aldın, kəmərini də, gövhərini də apardın, ciyərini yandırdın. Bil və tanı, həmin adam mənəm. Sən insanların bədxahısan, hamıya fəlakət arzulayırsan. Xasiyyətinə görə də səninlə rəftar etmək lazımdır. Canını mənim əlimdən qurtara bilməyəcəksən. Şər bu sözləri eşitcək, xeyrin üzünə baxıb onu tanıdı. Xeyrin ayağına düşüb yalvarmağa başladı. Amandır, məni bağışla, nə bədəməlim varsa özümə eləmişəm, əzəldən mənim bəxtim belə imiş. Mənim adım Şər, işim də adım kimi Şər olmuşdur. Sən isə adın kimi xeyirlisən, ad sanına görə mənimlə rəftar et. Mən pisəm, sən yaxşısan. Mən pislik etmişəm, sən yaxşılıq et, günahımdan keç. Pislik sənin adına yaraşmaz. Xeyr bu sözü eşidib, Şəri buraxdı. Şər ölümdən qurtulduğunu görüb, şadlığından ildırım kimi getdi. Kürd isə onunla əl çəkmədi. Dalınca yürüb, qılıncla onun boynunu vurdu. Xeyr xeyrxahdırsa, sən şərsən. Şər də şər işə rast gəlməlidir. Kürd şərin ciblərini üst başına axtardı, kəmərinin altında iki gövhər tapdı. Gətirib onları xeyrə verdi. Xeyr gövhəri öpüb kürdə bağışladı. Gövhəri gövhər ilə şad elədi. Əli ilə gözlərini göstərib dedi. Mən sənin sayəndə bu gövhərlərə çatmışam. Bu gövhərləri sənə verirəm, çünki sən mənim gözlərimə işıq vermisən.